o gelir. Planetimize Visa ile gelir. İndi daha inanla, daha süratli. Saysız hesapsız bonuslar kazandıran Neo kart indi daha da serfeli oldu. Ele indi yeni Neo Visa kartını sipariş et, 2 kat hoş geldin bonusu hediye kazan. Elade olarak düz 2 ay ərzində ödəniş etdiyin hər bir yerdə 2 kat cashback, mil və danışıq dəqiqələri əldə et. Yeni il öncəsi kazan. Yeni Neo Visa ilə daha çox kazan. Neo kart Bank Respublikadan.